Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Sizə 175 minə 2 dənə ev təqdim eləyəcəm. Biri budur, biri də o birisidir. Baxın, bütün əşyalı, tam əşyalı olaraq. İndi isə keçirəm evin daxilinə, o birisi evin daxilinə. Bu evin içərisi də demək olar ki, eyni proyektdədir, amma mən indi keçəcəm o evin daxilinə. Tam əşyalı 175 minə sizə 2 ev təqdim eləyəcəm. Baxın bu şəhərcikdə. Bu şəhərcikdə 6 dənə ev var idi. Onun 4-ü satılıb, ikisi qalıb. Hal-hazırda birinin həyətindən çıxdım, keçirəm o birisinin həyətinə. Baxın, bu da ikinci evin həyəti. İki maşın yerləşər həyətə. İki sotlarda inşa olunub, kupçalıdır. Bir daha söyləyirəm, 175 min manat. Ümumi sanitar qovşağıdır. Dəyərli izləyicilərimiz, baxın bu birinci yataq otağıdır. Daxilində burada sanitar qovşağı var özünün. Tam əşyalı olaraq 3 yataq otağı və qonaq otağı ilə mətbəx otağı birlikdə. Qiymət yenə deyirəm 175 min manat. Təşəkkür edirəm sizə bizi izlədiyi üçün. Mən arzu edirəm evsiz heç kim qalmasın. Hər kəs ev, bağ, villa, nə bilim, mənzil sahibi olsun ki, heç kim həyətdə, küçələrdə yaşamasın. Əziz izləyicilərimiz, minnətdaram sizə.